Selamun aleyküm. Görürsünüz də yəqin ki, mən buradan şəhid TV olaraq adım Fəxri Həsənov. Hər kəsi salamlayıram və buradan cənab prezidentə səslənirəm Yasamal rayon icra hakimiyyəti haqqında və bu yer haqqında. Bura gördüyünüz yer, yəni görürsünüz, bura Nərimanov heykəlidir bu tərəfdə. Düz ondan üzbəüzdür, Nərimanov heykəli ilə üzbəüz yerdir bura. Gördüyünüz kimi bu yerdə aylardır, 7-8 aydır, yəni bu vəziyyətdə söküntüdür və 3 dənə ailə qalıb burada. Bir ailə bu çınar ağacı ki görürsünüz, onun yanında dəfələrlə çəkiliş eləmişik. Onun yanında evi var idi, söküblər qadının evini, evdə olmayıb. Gəlib görüb ki, ev yoxdur. Bir ailə buradadır, bir ailə də oradadır. Oradakı ailədə 50 uşaq da var, 7 nəfərlik ailədir, 7 üzvü var ailənin. 4 dənəsi uşaqdır, onun biri də ki, əlildir. Burada isə yəni başqa bir ailədir, orada da həminki kimi. Mən buradan demək istəyirəm ki, icra hakimi, Yasamal rayon icra hakimiyyəti cənab Elşad müəllim. Siz axı bura gəlmisiniz, ölçülərdə də iştirak eləmisiniz. Ölçülərdə iştirak eləyib demisiniz ki, biz buranı həll eləyəcəyik. Tez bir zamanda həllini tapacaq. Bir aydan çoxdur siz getmisiniz və bura hələ də həllini tapmayıb. Yəni burada Alyans şirkətidir, Alyans Developmentdir, nədir, nəsə belə bir adı var, yazaram adını, MMC. Alyans inşaat şirkəti götürüb buranı, bu tövbə məscididir. Hamı tanıyır da, buranı hamı tanıyır. Yəni burada bu əziyyət, bu qədər problem. Bax, sakinlərin xəbəri yoxdur, mən bura gəlmişəm bu gün çəkiliş eləməyə. Çünki bu günə qədər onlar danışırdı və bu günləri mən özüm danışmaq istəyirəm. Cənab Elşad müəllim, bu günləri siz oturmuşsunuz isti evinizdə, rahat, bayram qabağıdır, öz işlərinizdəsiniz, amma bu ailələr bu günləri bu vəziyyətdədir. Bu söküntünün, töküntünün içində yaşayırlar. Buradan keçib gəlirlər. Dağla, daşla, tullana. Yəni siz necə götürürsünüz bunu? Bir Azərbaycanlı olaraq siz bunu necə götürə bilərsiniz axı? Eşitdiyimizə görə də yaxşı insansınız. Yaxşı insan. Bəs bunu necə bu bir ayda siz buna necə göz yumursunuz? Bu vəziyyət nədir bu? Cəmaatın bir ayda evi yoxdur orada. Bir ayda evini söküblər. Bir aydan da çoxdur. Bu qadın kirayələrdə qalıb, 12 nəfərdirlər özdə ailədə. Bu qadın nə ilə getsin? Evi niyə olmamalıdır bu adamın? Xeyr olaya evini toxunulmaz deyə mülk. Mülkünü sizin rayondur bura, mən ona görə sizə deyirəm. Çünki biz bu Alyans şirkətinə deyirik, bilmirəm, İlhamdadır, nədir bilmirəm, tanımıram. Görməmişəm üzbəüz heç birini. Yəni, gördüyünüz vəziyyətdə də qalıb. Nə var ona görə qalıb ki, cənab prezidentə səslənirəm. Ona görə qalıb ki, burada 8000-dir də kvadratı hər yanda, 8000, 8500, 7500. Yəni, bu binaların hansındasa ged ev al, o qiymətdən tikilib satılır, yəni bunlar. Yəni, bu qiymətdən satılırsa əgər, bunlara niyə 4100 manat pul qoyulub, qiymətləndirmə elə bir pul qoyub. Yəni, bunların qiymətləndirməsidir. 4100 qoyub, amma gedirsən, çağırırlar söhbətə, 4100-ü də nə bilim 3000 eləyir, 3500 eləyir. Bu, bilmirəm nə fikirləşir. Yəni, bu cəmaat buradan köçəcək, mərkəzdən. Məcbur hardasa ev alacaq və hardasa, bax, belə də ki, burada almaq istəyirəm. Burada o qiymətə o ev ala bilərsinizsə. Ev var burada o qiymətə, yoxdur. Yaxşı, sən 4100-dən niyə verməlisən? Bunu heç olmasa normal bir razılaşmaq olar ki, məsələn 5000-dən, 6000-dən razılaşmaq olar ki, bu cəmaat da rahat gedib sabahları evini ala bilsin. Sən gəlmisən də evi almağa, bu satmırdı ki, söktün buranı xaraba qoydun, indi gəl zəhmət çək, bu 3 dənə ailə nə var haqqını istəyirdi ya, 20% əlavə kompensasiyadır və s. Bunlarla məlumatlandırmışıq, özlərinin də məlumatı
bəzilərinin var idi. Yəni bunlar haqqını istəyirdi ya, bilirdi ya düzü. Bunları köçürtmürlər. Bunlar bax bu əziyyətdə qalıblar. Niyə görə bu əziyyətdə qalınmalıdır? Səbəb nədir bu əziyyətə? Axı hara kimi, nə vaxta kimi? Qabaqdan Novruz bayramı gəlir, 3-4 gündən sonra bayramdır. Bu cəmaət niyə qalıb burada? Mən bilmək istəyirəm. Sənin hardasa nə isə işin varsa, onun bunlara nə aidiyyəti, cəmaətə nə aidiyyəti? Bir media olaraq biz həmişə gəlmişik söküntülərin, əziyyət çəkən söküntüdən insanların tərəfində durmuşuq. Cənab prezident özü deyir ki, başda prezident olmaq şərti ilə xalqın qulluqçusu yox, qulluğunda dayanmalıyıq deyir. Prezident bunu deyirsə, siz gedib rahat necə yatırsınız evinizdə? Mənim başım çıxmır. Yəni sənin işin nədən ibarətdir ki? Sənin işindir də bu, qardaş. Cənab Elşad müəllim, sizin işiniz deyil bu. Gəlib bunları razı saldırıb, yola saldırmaq sizin işdir, yoxsa bizim işdir? Bizim iş odur ki, dövlətin, ölkənin, millətin, xalqın, ümumiyyətlə, yəni 4 dənə, 5 dənə dirəyi varsa, biri də mediadır. Biz də mediayıq. Biz də artıq əski heç bir şey eləmədən, öz yolumuzla düzgün gedərək, vətənimin, millətimin, dövlətimin yanında olaraq, yəni biz həmişə düzü çəkib belə göstərmişik. Tərəfin haqqın yanında olmuşuq, haqsızın yox. Burada haqsız sizsiniz, haqlı bu cəmaatdır. Həmişəki kimi, çox dəfəki kimi, yəni belə deyim, həmişəki kimi deyəndə çox dəfəki kimi istifadə edənlər bizdən uzaq, biz heç onlara tərəf gəlmirik, nə də onların tərəfini tutmarıq. Yəni bu cəmaatın nə günahı var? Bunlar niyə bu gün də qalmalıdırlar? O qadının evi hanı? Hanı da evi? Orada ev var idi. O ağacın yanında. Hanı evi? Dəfələrlə çəkmişik. Mən qaranlıqda indi çəkirəm bunu. Amma yəni bu işıqlı vaxtlarının bu səhifəmizdə yəni doludur videosu buranın. Yəni baxa da bilərsiniz, görə də bilərsiniz. Niyə axı bu cəmaət bu günləri bu vəziyyətdə qalmalıdır? Səbəb buna nədir? Hara kimi qalacaq? Mən buradan cənab prezidentə səslənirəm. Cənab prezident, Ali Baş Komandan, sizdən artıq dərəcədə xahiş edirəm. Çünki niyə xahiş edirəm? Ona görə xahiş edirəm sizdən ki, siz nə vaxt biz xahiş eləmişik, biz media işçiləri, siz həmişə bizim yəni səsimizə səs vermisiniz. Biz də ona görə sizdən xahiş edirik ki, həmişə cənab prezident, xahiş edirəm sizdən bu cəmaatın bu günə salanlarla ya tədbir gördürün, ya bu cəmaatı razı saldırsınlar. Rahat şəkildə də elə günü sabahlara inşallah bu videonu ki görürsünüz, elə gördüyünüz andan yola salsınlar, çıxsınlar, getsinlər. Bu cəmaat yazıqdır. Nə bayramları var, nə heç nələri yoxdur. Bunlar nə yeni il bildilər, nə heç nə. Oruç tuturlar, yazıqlar burada bu torpağın, tozun torpağın içində. Ramazan ayıdır. Bu günləri belə bir şey olar. Bu gün yəni belə bir şey harda görünüb axı ki, yəni bu vəziyyətdə kimlərsə yaşasın burada. Yəni baxın, vəziyyətə baxın. Görürsüz də? Görürsüz. Yəni artıq danışmağa ehtiyac yoxdur da. Burada hər şey bəllidir. Çünki hər şey göz qabağındadır. Sovetskidir bu küçə. Bu tərəf bax Sovet metrosudur, İçəri şəhər metrosudur 3 gün sonra. Yəni mərkəzdir də, Flen Tower'dır, nə bilim Tövbə məscididir, Təzə Pirdir orada. Nə bilim, 5 mərtəbədir köhnə. Yəni mərkəzdir də bura. Burada yəni 8000-dən kvadratı olan yerdən gəlib 4100-dən. İnsaf dininin yarısıdır. Hələ bu o yana, indi bu Şah Hüseyn məscidinin yanında bu bankomatın arxa tərəfi. Gəliblər orada da cəmaatın evini ölçüblər. Deyiblər ki, ev yiyəsi gəlir ki, neçə ölçdün, nə qədər ölçdün? Gəlib deyir ki, gələrsən jekdə deyərik. Ay kişi, bu mənim mülküm deyir. Sən kimsən mənə gətizdirir sonra ki, mən sənin üçün bu qədər ölçmüşəm. Yəni sən bu qədər çalışmısan. Yəni bu qədər sən yəni özü ağıllı sayırsan cəmaatı gic. Bu saf cəmaat deyə bunlardan istifadə edənlər çoxdur. Cənab prezident, xahiş edirəm, artıq dərəcədə. Baxın, bunlarla tədbir görün. İcra hakimiyyəti ilə də tədbir görün, bu alyansla da tədbir görün. Çünki bu belə zülm olmaz. Mən əvvəldən bunların yanındayam.
Hər şeyə də şahidəm. Xahiş edirəm artıq dərəcədə ya bu cəmaatı köçürsünlər, ya da bunlarla tədbir görün. Bu qədər zülm olmaz. Çox oldu bu. Bu həddindən artıq çox oldu. Baxın. Həddindən artıq çox oldu.